Axşamınız xeyir olsun. İstiqlal axşamında hər zaman söylədiyim kimi bu gün də istirahət günündə görüşürük. Hər birinizə uğurlu, mənalı istirahət arzu edərək proqramımıza başlayırıq. Gözəl bir məkan, isti bir yay axşamı, qarşınızda bir stəkan çay qoyub xəyal ilə sizdəy proqramını seyr edirsiniz. Bütünlüklə hər bir yer bizə doğmadır, amma o Şamaxının çox istedadlı, gözəl ifaçısıdır. Niyə ifaçısı deyirəm? Çünki bu insan bütün məşhur sevilən sənətkarları müşayiət edib, amma nədənsə hər kəs onu Azərbaycan Respublikasının xalq artisti, Zabit Nəbizadənin musiqi silahdaşı, döyünən ürəyi, çox dəyərli bir dostu olan, həqiqətən Tarzən tarih ifaçısı Altay Niftəliyevin qonağıyıq. Altay bəy, alqışlayırıq. Əziz tələbələrimiz, Altay Niftəliyev baxmayaraq ki, gənc deyəcəm, gənc də sayılır. Amma bugün o ətrafında bir orta gənc deyir. Axır, Xəyalə xanım, Xəyalə xanımın gözündə hamı gəncdir. Və tələbələr də maşallah görürsünüz, qonaqlarımızı təqdim edəcəm. Altay Niftəliyevin qardaşı bizimlə bərabərdir. O da çox gözəl musiqiçi dostumuzdur o da. Ümumiyyətlə bir-bir təqdim edəcək. Qonağımız isə həqiqətən o da xoş gəlibdir. Ələsgər, Allah sizin atanıza rəhmət eləsin. Atanızın yadigarısınız, siz bizim dostumuzsunuz. Ələsgər Vüqaroğlu və Altay Niftəliyev xoş gördük sizi. Biz də sizi xoş gördük, xoş görüşmüşük. Xəyalə xanım, çox sağ olun. Uzun illərin biz dostlarıyıq, bilirsiniz. Bəli, illərin dostları deyirlər buna. Siz müəyyən televiziya kanallarında aparıcıydınız. Biz elə oradan tanış olduq, dostlaşdıq. Çox sağ olun ki, siz dəvət eləmişsiniz. Bir neçə vaxtda deyirdiniz sözünüzü. Axır buyunə təsadüf buyurdu. Mən Ələsgəri salamlayıram. Ələsgər də mən elə həm sən dəvət eləmsən, həm də mənim dəvətimdən gəlib, mənə görə gəlib. Çünki elə biz aşıq nəsillərik, biləsiniz. Biz aşıq Mahmud ocağındanıq. Allah dünyasını dəyişənlərimizə rəhmət eləsin, aşıq Vüqara rəhmət eləsin. Aşıq Vüqar mənim həm əmioğlum olub, həm mənim sənət dəstəkçim olub. Mənim tarifatçılığımda aşıq Vüqarın da dəstəyi böyük olub mənim üçün. Allah o dünyasını versin. Yəni o qarmon ifa edirdi, o vaxtdan mənim çox dəstək olub. Kövrək notlara toxunmayaq, Allah dünyasında yaşayanlara rəhmət eləsin. Mən təşəkkür edirəm ki, bugün məni dəvət eləmişsiniz və mənim Milli Konservatoriyanın nəzrində olan Asəf Zeynallı adına musiqi texnikumu, kolleci. Gələn bu gözəl, istedadlı, gələcəyin tarzənlərini alqışlayaq, həqiqətən. Bunların... Maşallah, və bunların içində Azərbaycan Respublikasının xalq artisti, Zabit Nəbizadənin oğlu. Bəli, üçüncü... Əkbər, o başdan gələndə üçüncü tar çalandı. Gülürək, gülürək. Söz verib ki, tar çalacağım, amma maşallah çalır da. Maşallah. O başda əyləşən mənim tələbəm Oruc. Özü Kəlbəcər rayonundandır. Sazlı sözlü yerimizdə Kəlbəcər. Oruc mənim yaxşı tələbələrimdən. Bunlar hamısı yaxşılar. Təbii ki, burada bugün yaxşılardır. Təbii, əlbəttə. Oruc yaxşı tələbələrimdəndir. Bu il 4-cü kursu bitirdi. İnşallah əsgərliyə gedir. Hərbi xidmətin xeyri başa vursun gəlsin. İnşallah davamı olacaq konservatoriyada. İnşallah. Mütləq inşallah. Marışdır, gör. Tələbələr İkinci tar çalan Rəsul zəhmətkeş oğlandır. Çox zəhmətkeş oğlandır. Sonra Əkbər. Zabit müəllimin oğlu. Zabit müəllimin oğludur. İmran. O da söz verib ki, müəllim, mən də doğruldacam. İlə ikinci kursdur bu il. Maşallah. Bu seçildiyinə görə elə bu ikinci kursda. Bunlar hamısı maşallah 4-dür, 3-üncü kurslardır. Bir İmran ikinci kursdur. İndi özün doğruldacaq deyənə əyləşib burada. Elmas da mənim 4-cü kurs tələbəm Elmas. Olub keçən il. Elmas. Elmas özü də bizim İlham müəllimin qohumu da bizim... Teleaparıcımız. Elmas da Asəf Zeynallı kollecin bitirməyinə baxmayaraq, buyunə bugün keçən il bitirib, amma mənimlə mütəmadi dərslərimlə gəlir oturur. Yəni, keçmədiyi, qalıq nəsə qalıbsa, ya yadından çıxıbsa, onları məşğul oluruq. İndi bu illərdə inşallah ya konservatoriya, ya incəsənət. Altay müəllim, sizin qardaşınızı görürəm. Mən böyük qardaşım, uzun illər Aşıq Mahmud Ələsgər oğlu bizim ocağımızın aşığı, yəni ustad aşıq. Biz elə həmin ocaqdanıq ki, birimiz tar çaldıq, birimiz nağara çaldıq. Qardaşım Elbrus xanəndə oldu. Bəli, bəli. Atam elə də sağdır. Allah ölənlərə rəhmət eləsin. Şükürlər olsun ki, mənim atam
yaxşı sənətkar olub, dövrünün yaxşı sənətkarı olub, Şamaxı elə tanıyır, yəni tanıyanlar tanıyır. Mirağa Ələsgəroğlu, Balaban ifaçısı olub mənim dədəm. Bu gün də qardaşım oğlu Yusif davam elətdirir onun sənətini, Balabanı. Çox gözəl. Mahir böyük qardaşımızdır, özü də sənətkardır. Valla, bunu qardaşlığa görə demirəm. Şirvan aşıq musiqisində, yəni Mahir ləqəblə deyirlər, Qara Mahir. Aha, Qara Mahir. Yəni, o aşığın, necə deyim, elə bilin ki, bir Balaban çalanıdır. Aha. Necə ki, aşıq, məsələn, ola bilər, Balaban çalanı olar, Mahir olmasa orada o biraz nəsə axsaqlıq olacaq. Mahir olanda tam tamamlanır. Sizə də çox o da onun sənətidir, hə. İl arada mənə də efirdə deyirlər ki, keçmişsən qoşuya, deyirəm, yox elə. Yox, böyük qardaşım. Sintezator da bizim Akşin qardaşımızdır. Özdə, inanın, mənim zəngim gələndə o həmişə deyir, müəllim, hardasız mən ora gəlirəm. Akşin, çox sağ ol ki, qardaşlıq eləyirsən, var olasan ki, həmişə mənim sözümü yerə salmırsan, mənim yanımdasan, var olasın. Səyyar bizim konservatoriyanın tələbəsidir. Həm də maşallah bu günləri bizimlə səhnələri bölüşür. Siyavuş müəllimi də efir vasitəsilə salamlayıram. Elə nağara çalandan bilinir ki, maşallah konservatoriyamız necə çalışır, necə əmin əllərdədir. Yəni o konservatoriyada Siyavuş Kərimi, professorumuz, xalq artistimiz, yəni hamısı nəzarət altındadır. Tar, kamança, ümumiyyətlə bütün fortepianodan tutmuş səsə qədər. Aha. Allah Siyavuş müəllimə can sağlığı versin. Aha. Nazim müəllimi də salamlayıram. Bu günləri Asəs Eynalının tələbələrini bu gün gətirmişik bura. Xəyər xanım, ilk dəfədir ki, sizin verilişinizdəyik yəni. Ekskluzivdə. Mən bilirəm. Qonşu kanallarda verilişlərimiz var, ustad verilişləri var, onlar doğmadır, nəzərə alaq ki, mən ictimai televiziyanın yetirməsiyəm. Altay Niftəliyev növbəti proqramlara da çıxmalıdır, həqiqətən. Çünki ona zəng edirlər ki, Altay tələbələrinlə gəl bir proqram hazır edək. Xəyalə xanım həmişə o bir misal var, istəyir ki, ilki o etsin. Çox sağ olun, həqiqətən... ustadlardan üzr istəyirəm. Ustadlarımızdan biz hələ də öyrənirik. Bu sənət belə bir... qayda qanunu var ki, qəbr evinə qədər öyrənməlisən. Mən ustadlardan üzr istəyirəm bugün tələbələrimlə efrəsin. Mənə doğrudan da deyirlər, amma mən nəsə qaçıram ki, yox elə yox, elə yox. Amma indi yaş da gedir, mənim də orta yaşam. Ələsgər çox sağ olsun ki, bugün mənim sözümü də, indi siz sizi həmişə dəvət eləmişsiniz, gəlim. Ələsgərin elə gələcəyi qabaqdadır. Mənim qardaşım oğlu, yəni o mənim xahişimlə gəlib, elə mənim tələbəm kimi sayılır. Tarsaz, bunlar simli alətləri eynidir. Şərifin oğludur, mənim dostumun, yaxın dostu, aləvi dostumun. Təzə-təzə başlayır inşallah. Özü də alim müəllimin də qardaşının nəvəsidir. Çox gözəl. Ya, bizim həqiqətən, böyük sənətkarımız. Gözəl, həqiqətən, var olsun bizim böyük sənətkarlarımız ki, bugün onların davamçıları davam edirlər sənətləri. Altay müəllim, buyurun. Altay müəllim, kimi yığırsınız?
Yığırsınız amma səsinizi çıxartmırsınız da. Yığırsınız telefon həmin sənətkarı. Yox, mən danışacağam. Həmin sənətkarı. Söhbət hansı sənətkardan gedir? Azərbaycan Respublikasının xalq artisti. Neçə ildir Zabit müəllimdən yol gedirsiniz? Siz bilirsiniz ki, Xəyalə xanım, Zabit müəllim mənim daim oldu. Aha. Mən elə bu tarı seçməkdə elə bir növü o həvəsinə seçmişəm, həqi mənada ha. Çünki Zabit müəllim xanəndəli Asəf Seynallıya qəbul olanda 90-cı illərə təsadüf edir. 90-cı ildə mən dedim ki, qoy mən də tarçalan olum. O, ortancıl qardaşımın təkidi ilə oldu Rafailin qardaşımın ki, hətta ailədə mahir kimi qoşa nağara çala bilməyəcəksən, nağara çalan ola bilməyəcəksən. Yəni, hər kəs içində. Balaban da ki, bizdə dədəm qoymurdu ki, o sənət biraz ağır sənətdir, biz nəsə o yolu gedək. Mənim də bəxtimə bu düşdü, amma Zabit müəllimin də orada bir böyük bir zəhməti var. Mən də tarifatçısı belə istədim olam. Zabit müəllimə Allah can sağlığı versin. Zabit müəllimlə elə demək olar ki, az müddətdə işləsəm də, yəni yoldaşlıq edirik az müddətdə, harcısa bir 4-cü ilə keçir. Amma elə həmişə yanımda olmuşam, sinifimdə olmuşam. O da məsələyik, səhnə bölüşək, amma səhnə bölüşmüşük. Aha, yığaq. Bu görək, o bilmir hazırda kimə zəng eləyir. Heç kim bilmir, heç kim. Hə, ekskluzivdir, xəyələ sevir də. Ekskluziv indi görə nə deyəcək? Gət, gerək, aləmi qarışdıracam bu dəqiqə. Salam Zabit müəllim, necəsiz? Çox sağ olasınız. Zabit müəllim, sizi teleaparıcı Xəyalə də narahat eləyir. Eşidirəm Xəyalə xanım. Necəsiz? Canınız, başınız necədir? Allah köməkiniz olsun. Yavaş-yavaş gedir. Yavaş-yavaş gedir. Deməli, oğlunuz efirdə qonaqdır. Altay Niftəliyev qonaqdır. Altay Niftəliyevin tələbələri bugün Xəyalə ilə sizdəyik də qonaqdır. Hər kəs Altay Niftəliyevi tanıyır, amma görünməyən tərəflərdən söhbət açaq. Siz mənlə müsahibə alırsınız? Bəli, efir gedə-gedə sizin səsiniz gedir efirdə. Ay, maşallah. Altayın mənfi cəhəti yoxsa axı. Altayın mənfi cəhəti... Aha. Elə onun gözəl ifaları ilə, tələbələri ilə əgər bu yaşda çıxıb özün tanıdırsa, o deməli, o müsbət. Demək olar, mənfi yox. Altay gözəl tarzəndir. Altay müəllim çox tələbkar müəllimdir. Altay müəllim çox gözəl konsertmestirdir, çox gözəl müşahiyyətçidir. Və xanəndiyə sözün əsl mənasında qulluq edən bir sənətkardır. Gözəl söz, daha xanəndiyə qulluq edən sənətkar. Bəli, biz hansı xanəndiyə işləyib çalışıbsa, bəli. Olarsın gedib mahnı yazdırıb. Bu deməli o nədir? Xanəndənin qulluğunda durmaq deməli. Bəli, bəli. Sənət yoldaşı kimi yanında olan sənətçilərin həmişə qədrini bilən bir yoldaş kimi onu hər yerdə demək olar. Zəbil müəllim, çox təşəkkür edirik sizə. Hazırda Respublikanın xalq artisti, sevilən ustaz sənətkarımız Zabit Nəbizadə idi. Çox sağ olun. Ekskluziv idi, mən sevirəm ekskluzivləri. Həqiqətən sizə də çox böyük hörmət sayğımız var. Allah sizə can sağlığı nəsib eləsin.
Altay bəy, indi bir-bir tələbələriniz, bax bu tələbələrdən söhbət açdıq. Hə, vaxt varsa, qısa-qısa muğamlardan. Oruz bir xaric səgahın bir bərdaşdın götürsün bizim üçün. Səcahın bərdaşdın çaldı. Hə, o elə mən istəyirdim biraz yarıda saxlayım çox vaxta görəm o qədər maraqlı çaldı. Çox sağ ol olsun. Bir şüşlərin əmirisin çalsın bizim üçün Rəsul. İmran şüşləri götür görə. Şüşləri çal, əmirdən sonra gəlir şüşlər. Ay, sağ ol. Bir Humayunun bərdaşdın bizim üçün çalsın. Əkbər Nəbizadə. Thank you.
Ha, sağ ol. Bu Humayunun bərdaşlığı. Bir Zabulun zil bərdaşlığı bizim üçün Elmas çalsın. Qısa bir variantda. Sağ ol, çox sağ ol. Qısa Xəyala xanım dedim, qoy. Gəlin alqışlayalım tələbələri. Həqiqətən gələcəyin tarzənlərini, gələcəyin tarif açılarını deyirəm. Doğrudan da gənclik aləmidir hər şeydən üstün. Cavanlıq görünür ən qiymətli gün. Həyatdan gözəl şey dünyada nədir? Gənclikdən gözəl şey bir əfsanədir. Bax, bu gənclərimiz, gənc tarzənlərimiz gələcəyin ifaçılarıdır. Çox təşəkkür edirəm həqiqətən ki, sağ olun, Xəyala xanım. Elə inşallah bunların davamı Milli Konservatoriyada olacaq inşallah ki. Bəli, görürsünüz müəllim artıq böyük bir ehtimatla, böyük bir qürurla söyləyir ki, bax bu gözəl tələbələrin səsi, sorağı bizim Azərbaycan Milli Konservatoriyasından gələcək və necə söyləyim, maşallah məşq etməyiblər mən bildiyim qədər. Hamısı ekspromt ifalardır. Çünki bax, bundan xəbəri yox idi ki, sən bu muğamı ifa edəcəksən, sən bunu. Bax, ekspromt olanda hər şey. Sanki bugün biz ustad dərsindəyik. Çünki bugün Altay Niftəliyev öz istedadlı tələbələri ilə qonaqdır və onların öz ustad dərsi kimi bir gözəl bir efir hazırlamışıq və keçid alaq bizim qonağımıza, Ələsgər Vüqaroğlu, bizim üçün öncə bir Altay Niftəliyevin qonağısınız. Bir salamlayaq, bir görək nə ifa edəcəksiniz axşam-axşam. Axşamınız xeyir olsun, Xəyələ xanım. Bu kanal və sizin veriliş o qədər doğmadı ki mənə. Qarşılıqlı da, Allah siz də doğma insansınız. Olsun. Elə hər dəfə deyirsiniz, gəl, gəl, mən də sizə atqaz eləyəmirəm. Valla, bu aşılıq sənəti bir başqa bir məhvumdur. Bəli, mən, çox geniş bir de, geniş şaxəlidir. Mən çox sağ olsun, yəni özümə görə deyil, ustad nəslindən, ustad evladıyam, ustad nəvəsiyəm deyil, telekanallar efirə çağırır. Deyirəm, valla qorxuram oxumağa. Ha, deyirlər, valla biri orada belə, biri hamısı oxuyur. Deyirəm, valla onlar oxuya bilər. Mən ustad oğlu, ustad nəvəsiyəm. Mənim üçün məsuliyyətdir. Yəni, mən bu sənətə pul üçün gəlməmişəm. Sadəcə, mən başqa sektorda oxumuşam, ali təhsilimdə var, işləyirəm də. Sadəcə, bura sənət üçün gəlmişəm, adı qorumaq üçün gəlmişəm ki, yəni, bu mənim üzərimə düşən bir yükdür. Allah sizin canınızı sağ eləsin. Çox sağ ol. Gəldik biz Altay əmmə, Altay əmmin Allah qohum sağ olun. Qohum sizə açıqlayın, açıqlayın. Qohum yəni, deyir ki, qohum olmaq olar, o ən balalıq dostluq var da, valla, nə var mən, nə var o deyə. Dədəm demişə, deyir, məndə nə var o, məndə də valla. Altay əmmin xətrini o qədər çox istəyirəm, Allah anı olsun. Yəni, o atamdan sonra, belə deyək də, Allah hamının işinə var, deyirsə, hər kəsən öz işi var, heç kimi mən qınağa çəkmirəm. Amma mənəvi o dəyərlər var da. Bəli, o mənəvi dəyərlər 4-5 adam adı çəksəm. O mənəvi dəyər puldan çox üstündür. 4-5 adamın adını çəksəm. Biri Altay Niftəliyevdir. Biri Altay, həmişə deyib ki, özün ol. Özün ol. O vaxtdan, o lap pis günlərimdən özün ol. Nə də lazımdır qulluğun deyəm. Allah canını sağ eləsin. Allah ürəyim var eləsin ki, məni sayıb elə, məni də çağırıb. Mənim üçün də xoş oldu ki, Altay əmmin qonağıyam. Laf yaxşı. İndi biz Ələsgər hansı ifan edəcəksən? Deməli, bu, mən biraz klasikə meyliləm. Çıxanda da ifadə edirlər, aha, biraz oynaq falan. Deyirəm, valla oxuyanlar var da oynağı. Qələ mən klasikamla gedim. Çoban yaylağı peşrosunu ifa eləyəcəm. Və Mahir əmi olanda, yəni bu mən deyirəm, ustadların vaxtından, babamdan bəlgə. Mahir əmi olanda daha ürəkli olam. Daha belə ki, bilirəm ki, səhvlərim də örtbasır eləyəcək. Aha, çox gözəl eşidir. Və bizim gözəl balaban ifaçımız var, Xəyələ xanım. Adəm bəydir. Adəm bəy Qobustan
musiqi məktəbində bizim dəyərli qardaşımız, elə o da gənc yaşlarında elə dədəmlə belə-belə gedib, bəli, maşallah baxış qardaşımızın tələbəsidir. İndi gələcək. Konservatoriyada da Şirzad müəllimin tələbəsidir. Şirzad Fətəliyev. Bəli, ustadır. Lap yaxşı. İnşallah mən bir çoban yaylağı peşrosu ərz eləyim, tamaşaçılarımız özümüzdə görək şad olar da. İnşallah xeyir eləyək. Sağ olun. Xəli xanım, deyir, tərki adət və möcümün mərəz əs. Adətdən çıxan neynəyər, xəstələnər. Ustadlar məclisə varanda ustadnamı ilə başlayıb, mən də adət üzrə gedim. Ustad deyir, kəndin hər neymətdə yenə var payı. Qayanın kəkotu, dağın qar payı. Uzanıb yatdığım çəmən çar payı. Nə yaxşı görüşdü. Nə yaxşı idi. Bu da yəhərləyib mindiyim bozdaş, çırpınma ürəyim, tab gətir, tablaş, ağzımın ləzzəti, ah köhnə damdaş. Nə yaxşı görüşdü, nə yaxşı idi. Heyrandı bu yala, yamaz ənvər, vurğundu bu dağa, yamaz ənvər, ay qız otaran, balac ənvər. Nə yaxşı görüşdü. Nə yaxşı yenə, Xəyəli xanım, belə sizin verişdə altı əmrin qonaq olmaq, nə yaxşıdır. Bir çoban yaylaq peşrosu, ərz eləyəyün, eşlənlər şad olsun.
atasından anasından, atasından anasından. Gül gəzindi, gül gəzindi, gül gəzindi, gül gəzindi. Çıxmaz dövlət xanasından, çıxmaz dövlət xanasından. Həqiqətən çox gözəl bir balamızdır və adı da çox fərqlidir. Abil, kim qoyub adını? Mən adımı əslində babam qoymuşdu. Babasının adıdır. Babanın adıdır. Aa, nə gözəl, babanın adını bugün nəvə yaşadır. Elə isə bir tamaşaçıları salamla. Salamlayıram tamaşaçıları və Altay əmmə də təşəkkürümü bildirirəm. Hə, ifasını eşidirik. Abil balamızın ifasını eşidirik. Böyük məmnuniyyətlə.
Əziz və gözəl xanımlarımız, geyimim Dəniz Butikə məxsusdur. Ünvan Ələsgər Ələkbərov 19-da yerləşir. Yay endirimləri var gözəl xanımlarımız. Bugünkü aksesuarlara görə isə çox fərqli aksesuarlar var, görürsünüz. Bunun üçün Dəniz Butikə təşəkkür edirəm. Xəylə xanım, var olasız. Əziz tamaşaçılarımız, bugün çox maraqlı bir an yaşadıq. Həm tarı eşitdik, həm sazı eşitdik. Deyirəm, nə gözəl bizim alətlərimiz var. Hər biri bir tarixi kökə malikdir və bugün Altay Niftəliyevin həm özünün, həm tələbələrinin qonağı olduq. Musiqiçi dostlara çox təşəkkür edirəm. Həqiqətən, böyük bir zəhmət, böyük bir əməyiniz var. Çünki ifaların hamısı canlı idi. Həm xanəndəni, həm instrumental ifaçısını təbliğ edən, onun yanında belə çox dəyərli musiqiçi dostlar var. Alqışlayaq onları. Böyük əmək və zəhmət sizindir. Altay bəy, tamaşaçılara, ümumiyyətlə bizi seyr edən tamaşaçılara son olaraq nəyi söyləmək istəyərdiniz? Bu son yox, axarıncı olsun. Xəyalə xanım, sağ olun, bir daha təşəkkür edirəm bugünkü verilişə görə, bugünkü dəvətə görə. Mənim əmin balası Ələsgərə təşəkkür edirəm. Bugün elə əmsinin yanında oldu. Özü bilir ki, mən həmişə onun yanındayam. Allah işlərini avand eləsin. Amin, yaxşı da olacaq inşallah bilirəm. Mənim qardaşım balası Abid sağ olsun. Bugün elə o mənlə gəlib. Çox sağ olun. Xalqımıza təşəkkür edirəm və biz qalib xalqıq. Bəli, qalib ona görə, bir xalqın nümayəndələriyik. Ona görə mən xalqımızı elə təbrik edirəm. Elə bu tarlı, kamançalı olsun. Bütün günləri musiqinə keçsin inşallah. Amin. Və sonluğu çox gözəl, həqiqətən tarzənimiz, tar ifaçısı sevilən Altay Niftəliyev öz tələbələri ilə, çıxışı ilə yekunlaşdırır sonluğu. Görüşmək ümidi ilə söyləyirəm. Çəkilişdə göstərdiyi köməkliyə görə Mikayıl Əliyev 17-də yerləşən Neon Palace əyləncə istirahət məkanına təşəkkür edirik.